Qol güləşçilərimiz gələn ay Bolqarıstanda keçiriləcək Avropa çempionatına hazırlaşır. Komanda üzvləri bugünkü məşqi media nümayəndələri qarşısında keçib. Bolqarıstanın paytaxtı Sofiyada keçiriləcək Avropa çempionatına milli komandamız geniş tərkibdə yollanmağı planlaşdırır. Yeniyetmə, gənclər, böyüklər və 50 idmançı arasında keçiriləcək qitə yarışmasına ölkəmizdən ümumilikdə 25 qol güləşçisi yollanacaq. Komanda üzvləri məşqçilər Kamran Qurbanov və Zöhrab Mənsimovun başçılığı altında federasiyanın yeni istifadəyə verilmiş təlim məşq bazasında çempionata hazırlığı davam etdirir. İndi şükürlər olsun ki, bizim idman bazamız var. Burada hər cür idmançılar böyük şərait yaradılıb rəhbərlik tərəfindən. Burada idmançılarımızın həm qalmağı, həm dincəlməyi, həm məşq prosesləri çox gözəl olduğu üçün biz də həftədə 3 dəfə təlim məşq toplantılarına hazırlaşırıq ki, biz bu çempionatda idmançılarla bir yerdə ölkəmizə layiqincə bu yarışda təmsil edir. Federasiya rəhbərliyi yeni məşq bazasının yaradılmasından sonra yeni-yeni istedadlı perspektivli gənclərin ortaya çıxdığını deyir. Federasiyada əmindirlər ki, yaradılan şərait tezliklə nəticələrdə əksini tapacaq. Bizim federasiyanın həmişə prinsipləri bundan ibarət olub. Allaha inam, vətənə sevgi, xalqa xidmət, ölkə prezidentinə sədaqət. Hər zaman bu prinsiplər üzərində, federasiyamızın prinsipləri bu prinsiplər üzərində qurulub. Hesab edirəm ki, bundan sonra da bu uğurlarımız davam edəcək. Avropa çempionatında ölkəmizi 50-lər arasında 3 idmançı təmsil edəcək ki, onların sırasında Vilayət Namazadə kimi titullu qol güləşçisi də var. Qol güləşi federasiyası fiziki qüsurlu digər gənclərə də səslənərək onları bu idman növü ilə fəal məşğul olmağa çağırır. Mən 50 idmançı demirəm, artıq ona Azərbaycan qol güləşi federasiyasından eləyən azından ona sağlam idmançılardı artıq. Əlil idmançamız vətən uğrunda gedib döyüşüb, haradasa qüsura olan idmançılarımızı hamısını elə vətənpərvər insanların hamısını bu idman növünə mən dəvət edirəm. Qitə çempionatına gedəcək tam heyət, bəzi çəkilərdə keçiriləcək sınav görüşləri və gələn həftə təşkil olunacaq Azərbaycan çempionatından sonra müəyyənləşəcək.